50 manat heç bir yara sağalmır. 50 manatdan çox da kamunun xərclərə gedir. Yenə də həmin 250 manat qalır yerində ki, sənə əmək haqqın bu qədərdir. 50 manat elə 2 dənə damaşın yapsaya etsin, suumu, qazımı problem eləsə, böyük şeydir. 50 manat nədir ki? 260 manatın pensiyadır. Bak, nətən yaşasın? Azdır da, əlbəttə ki. Heç bir şey. 50 manat nədir, 100 manat nədir, onunla nə olur, nə qalxır, nə inir. 50 manat, mən bilirəm ki, minimum əmək haqqı nə qədərdir ki, o nə qədərdir qaldırırlar, haçan qaldırırlar. Salona girə bilərmiş. Nəzər alsaq ki, qiymətlər də qalxır, məncə 50 manat heç bir problemini həll edir. Heç bir problemi həll eləmir 50 manat, maksimum 150 manat qalxmalıydı məncə. Nə bilim, həll eləyər də bir şey, 50 manat. Biraz əti çox alaram. Mən pensiya alıram 350 manat. Mən bununla dolana bilərəm tək. Yox. Mən fikirləşirəm ki, kiməsə nəzdəsə kömək olar. Əgər artırıb olsa, mən pensiya alıram. Nə deyim? Özümün ehtiyacım çoxdur. Yolun olduğu üçün öyrətim, dəstəsim çörəkləyir. Budur yaşamağımız. Biz insan kimi yox. Tahtırık kimi, kökenek kimi yaşıyoruz.